Sizinlə işləmək çox çətindir. Sizdən adam olmayıb, olmayacaq da. Götürək elə mənim bu bacım oğlum Makindoji. Nə qədər bu Makindoşa demək olar, ay oğul, bu xırda-xuru şalverdən əl çək. Nə görmüsən bu xırda-xuru cırcındırda? Naski, naski dirjatel. Nə bilim, qalustuk, qalustuk dirjatel. Ada nəyvə lazımdır axı? Hə, kstati, qalustuk dediyim, yadıma qalustuk düşdü. Bu hərif hələ asmelilsə mənim özümə bu günləri fransız ki qalustuğun yerinə ərəbski qalustuk itəliyib. Mənə ha bu. Mən ölüm, məni nervdən gizgilimə çıxdı, gəlmişəm evə. Qızım mənə deyir ki, papa, bu yarlıq bura əllə tikilib ki. Akajıvıtsa bu heç ərəbski də deyil. Nə bilim, nə zibiliskidir. Belələrinə nə ad vermək olar? Qrabitel, tüfeyli. Amma heç bir vicdansız alverçi bunu eləməzdi, sən elədin. Qurban dayı, atamın yoru üçün fransız giydi. Yalansa fransız ki, ilan vursun dilindən. Qurban əmi düz deyir. Kollektivin qeydinə qalmaq lazımdır. Sən qəlləti belə söz verəndə danışarsan. Otur. Vallalıq eləmə.